Deməli, gəldik çatdıq hansı mövzuya? In, on, at, transport, places, yəni nəqliyyat vasitələri, yerlər. Biz burada ingilis dilində bir preposition var. Bunu istifadə edirik. Bir yox, bir neçəsi var. Bizim bugün öyrənəcəklərimiz in, on və at-dir. Okay. Bunlar nə qədər vacibdir deyə soruşsaz, bunlar çox dəhşət vacib bir şeylər deyil. Əgər ümumiyyətlə belə danışıq öyrənirsinizsə, amma əgər siz hardasa gedib imtahan verəcəksinizsə, bu arada artıq vacib ola bilər ki, siz hansı preposition istifadə etdiyinizi düzgün şəkildə seçəsiniz. Rahat yadınızda qalsın deyə kiçik bir izah verəcəm. In bir şeyin içində deməkdir. Biz məsələn deyirik ki, zəng edirlər, hardasan deyirəm, ofisdə. Yəni ofisin içində. Onlar daha dəqiq şəkildə deyirlər. In deyirlər. İni mən həmişə necə yadımda saxlayırdım ki, içindədir. N hərfi var axı. İ də biraz belə onun içərisinə girə biləcək formadadır. Məsələn, belə yadımda saxlayırdım ki, in içindədir. On isə bir şeyin üstündədir. Məsələn, mən desəm ki, telefonum hardadır? Deyirəm ki, qutuda. Deyəcəm, qutunun içində. In the box deyəcəm. The orada artiklı var. Hələ ki ona keçmirik. In, bir də boxu qoyacam. Bir də var deyirsiniz ki, telefonum hardadır? Deyirəm, stolda. Yəni, stolun üstündə. On the table olacaq. On table. Okay. In box, on table. Yəni, in içində, on üstündə bir şeyin. Bəs ət nədir? Yenə bu da hardasa deməkdir. Bunların hər üçü də hardasa, da, də deməkdir. Amma ətlə onu və yaxud da ini insanlar qarışdırırlar. Niyə? Çünki ət biraz daha mücərrəd bir şeydir. Yəni, mücərrəd bir yerdədir. Məsələn, siz deyirsiniz ki, Aslan, harada işləyirsən? Deyirəm ki, Enversonda. Mən Enversonun içini nəzərdə tutsam, ofis olaraq, in Enverson deyəcəm. Amma əgər ümumiyyətlə Enversonda işləyirəm deyirəmsə, at Enverson deyəcəm. Bu nə deməkdir? Çünki ola bilər ki, mən heç Enversonun içərisinə girmirəm. Bəlkə mən Enversonda sürücüyəm, müəllimləri aparıb gətirirəm. Heç içərisinə girmirəm. Mən sadəcə Enversonda, at Enverson deyirəm. Amma siz mənə zəng edirsən ki, Aslan hardasan? Deyirəm, I am in Enverson. Yəni Enversondayam, içindəyəm hal-hazırda binanın. Okay? In-lə əti o formada bir-birindən ayırd eləyə bilərsiniz və aşağıda bəzi bu transportasiya ilə bağlı, nəqliyyatla bağlı sözlər görürsünüz. Yaxşı şəkildə öyrənin, sizə mütləq şəkildə lazım olacaq. Və cümlələrdən də zaten hansı, harda in, harda on, harda ət işlətməli olduğunuzu onları praktik eləyə öyrənmiş olacaqsınız. Mətnləri yaxşı olar ki, baxın, əzbərləyəsiniz, vacibdir olar əzbərləmək. Vacibdir deməyim, gəlin. Sizin əgər sürətli öyrənmək istəyirsə, mən də danışmaq istəyirəm, axıcılıq olsun, səlis olsun deyirsə, əzbərləməyiniz lazımdır ki, o dilinizdəki əzələlər düzgün şəkildə dönməyə öyrəşsinlər sürətli formada və onları aşağıda dinləmək hissəsində dinləyə-dinləyə onunla bir yerdə təkrar eləyin. O danışdıqca siz izləyin hansı sözü deyir və bu şəkildə gəlib çatacaqsınız dialoq hissəsinə. Dialoqda sual verəcəksiniz, cavab verəcəksiniz, siz bir şey deyəcəksiniz, o bir şey deyəcək, sonra rolları dəyişəcəksiniz və bu şəkildə gedəcək. Aşağıda yenə şəkil görürsünüz, nə etməli olduğunuzu ətraflı şəkildə yazılıb. Yazı hissəsi var. Bunu bilirəm ki, bəziləriniz əşi, yazıda bunu nə edirəm deməyim. Çünki insan yazarkən daha təmkinli olur və daha çox düşünməyə vaxt olur. Onda daha çox bildiklərinizi ortaya çıxardırsınız və bu sizin danışığınıza 100% əmin ola bilərsiniz ki, təsir eləyir. Ona görə yazmaqdan çəkinməyin. Əgər əvvəlki mövzularda yazmayıb boşuna keçmisinizsə, qayıdın əvvəlki mövzulara bir baxın, təkrarlayın, yazın, o şəkildə davam eləyək. Artıq ciddi bir yerə gəlib çatmışıq. Artıq siz cümlə qura bilirsiniz. Əlavə sözlər öyrənirik ki, cümlələrimizi qəşəng bəzəyə bilək və bu bölmənin sonuna kimi, yəni bu A1 səviyyəsinin sonuna kimi demək olar ki, ancaq belə sözlərlə davam eləyəcəyik ki, belə təsəvvür edə bilərsiniz. Bünövrəsini tökdük sarayın, qurduq, indi divarlarındayıq. İndi biz onun bir dənə divarlarını bitirib, üstünü örtməliyik ki, artıq o içinin dizaynına keçək, onu gözəlləşdirək. O isə artıq ancaq cümlə strukturları, mürəkkəb cümlələr və s. gələcək ki, ağlınıza gələ biləcək hər hansı bir şeyi ingiliscə deyə bilərsiniz. Və nəinki Azərbaycanca gəlsin o sizin ağlınıza,
birbaşa ingiliscə gəlsin və ingiliscə deyəsiz. Odur ki, növbəti mövzuda görüşərik. Artıq sürətli getməyə başlayacağıq. Bu mövzuları yaxşı təkrarlayın. Mən sizi o birisi mövzuda gözləyirəm. Hələlik.